söz bilenlere, söz sənət sevənlərə. Mənim ürəyimdə arzu, şair haqdadır mövzu. Söhbət edim sizlərə, nəzər edin sözlərə. Olub sənətə layiq o şair Zaur Aşiq. Vardı sənət qanında, buzovna ünvanında. Gözünü açıb dövrana, layiq olub ünvana. Öz ağlı öz başımda, sonra da gənc yaşımda. Çıxardı meydanlara, gedərdi ünvanlara. Xalq onu çox sevərdi, qəşəy deyərdi. Atsanı hörmətində, meyxana sənətində. O heç zaman danılmaz, Zaur Aşiq unudulmaz. Mehriban insan idi, cana dəyən oğlan idi. Heyif amansız əcəl, gəlib zamansız əcəl. Gör kimə qismət oldu, bizlərə əziyyət oldu. Zaur portda limanda, qalardı Lənkəranda. Doğma yurduna bağlı Zaur Nurəddin oğlu. Yox idi başqa dəstəyi, tanınmaqdı istəyi. Axır çıxdı səhnəyə, həmin arzu istəyə. Çatdı sevindi Zaur, təzə qazanırdı uğur. Söz sənət həvəsilə, avazıyla, səsilə. Qısa zamanda hər yana, tanınıb Azərbaycana. Gəldi bəla bir fəsil, 2013-cü il. Tapılmadı köməyi, o yazığın ürəyi. Tutdu cavan yaşında, mənim də yaddaşımda. Qalıb cavan şairin, bu Lənkəran şairin. Tez itirdi zamansız, gəldi əcəl amansız. Oldu 31 yaşı, əcəl apardı qardaşı. Adam qalır neyniyim, çətin olsa da deyim. Allah rəhmət eyləsin, yerin cənnət eyləsin. Gör nə qədər dərd qəmi, çəkdi Nurəddin əmi. Yoxdu ölümə çarədə, anası Gülnarədə. Oğluna həsrət qalıb, gözləri yaşla dolub. Gözünün ağı qarası, qaldı yetim balası. Əsnad ürək dağladı, böyüyüb çox ağladı. Ata üzünü görmədi, rahat həyat sürmədi. Atadır evin dayağı, indi onun uşağı. Öz ürək parasıyla, fəxr edir atasıyla. Adına sadiq hər zaman, ataya layiq hər zaman. Övlad olub maşallah, görək saxlasın Allah. Onun qardaşı İlqar, çəkib həsrət intizar. Darıxdı qardaşa görə, meyxanaçı şairə. Ölümü yaraşdırmadıq, ölümlə barışmadıq. Dostu var baba Samir, o öz dostuna xatir. Nə istəsən edərdi, çox heyif nə bilərdi. Ölüm ayırar bizləri, yaşlı qoyar gözləri. Sağ ol deyim sizlərə, biz kimi şairlərə. Tanrı veribdir ilham, məndə lerikli İslam. Zaur üçün daimi, özümdə şair kimi. Dedim ki şəxsən yazım, Zaur Aşiqdən yazım. Nə desəm azdır ona, qardaşımın ruhuna. Bir daha rəhmət olsun, məkanı cənnət olsun.